Mövsümlə əlaqədar olaraq Azərbaycanın bir sıra rayonlarında xurma təsərrüfatlarında işləyən insanlar şikayətçidirlər. Onlar qiymətlərin kifayət qədər ucuz olmasından narazılıq edirlər. Xurma əkən sahibkarlar bildirir ki, ötən illərlə müqayisədə bu il Azərbaycanda xurmanın satış qiyməti kifayət qədər aşağıdır. Onlar bildirirlər ki, xurmanın 1 kiloqramını 15 qəpikdən baha sata bilmirlər. Əslində apardığımız araşdırmalar və redaksiyamıza edilən müraciətlər nəticəsində məlum oldu ki, qiymətlərin bu qədər ucuz olmasının səbəbkarı Dövlət Gömrük Komitəsinin həyata keçirdiyi qiymət siyasətidir. Məlum oldu ki, Gömrük Komitəsinin həyata keçirdiyi qiymət siyasəti nəticəsində Azərbaycandan xaricə xurma aparan sahibkarlara qarşı yüksək tariflər tətbiq edilməyə başlayıb. Sahibkarlar bildirir ki, ilk öncə onlardan 51 qəpiyə 1 kiloqram xurmanın ixrac tarifləri müəyyən edilsə də, daha sonra Yevlax və Tovuz gömrük məntəqələrində məlum olub ki, qiymətlər 1 manat 30 qəpikdən rəsmiləşdiriləcək. Bu da əlbəttə ki, sahibkarların narazılığına səbəb olub. Onlar iddia edirlər ki, Yevlax və Tovuz gömrük məntəqələrinin rəhbəri olan Pərviz müəllim özü bu tarifləri müəyyən ediblər. Nəticə etibarilə də hər avtomobil, hər maşın üçün daşınan bir maşın üçün qiymətlər 3000 manatdan bahalaşıb. Bu da əlbəttə ki, xaricə xurma daşıyan sahibkarların məhsul tədarükünü yerli əhalidən, kəndlilərdən xurma alışını azaldıb. Və bu da əlbəttə ki, Azərbaycanda xurmanın satış qiymətlərinin çox ucuzlaşmasına gətirib çıxarıb. Nəticədə Azərbaycanın kənd təsərrüfatı ciddi əziyyət çəkir. Kənd təsərrüfatının xurma təsərrüfatları üzrə sektorunda çalışanlar bu günlərdə ciddi narazılıq və narahatlıqlarını ifadə edirlər. Onlar Gündəm İnfo vasitəsilə dövlət başçısına müraciət edərək Gömrük Komitəsindəki bu qiymət siyasətinin dəyişdirilməsini və məhsullarının xaricə çıxarılmasında onlara kömək edilməsini istəyirlər.